Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Müdafiə Nazirliyindən bildirilir. Erməni mətbuatında yayılan güya Azərbaycan ordusunun bölmələrinin Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində atəş açması nəticəsində qanunsuz erməni silahlı dəstə üzvünün ağır yaralanması barədə məlumat yalandır. Erməni tərəfi qanunsuz birləşmənin üzvləri arasında baş verən cinayətləri ört basdır etmək üçün növbəti təxribatı əl atıb. Xocalı rayonunun Pillər kəndində yerli banderloqlar səngər qazaraq yeni mövqe inşa etməyə başlamışdılar. Sonra oradan mövqelərimizə atış açıblar. Əskərlərimiz də adekvat cavab verib. Aşotlar arasında yaralılar. Bir-birlərini vurublar. Həyatdır da aşotların yaşamında belə sarsaq qəribəliklər olur, bir-birlərini güllələyirlər. Bu köpək sürüsü anlamalıdır ki, əgər mövqelərimizə atış açsalar, aralarında belə qəribə yaralanmalar və sonra da ölümlərin sayı artacaq. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.